Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Son 20-30 ildə havanın temperaturu 1,4 dərəcə artıb. Oxu24.com.uxu Aza istinadən xəbər verir ki, bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi müavini Rafiq Verdiyev bildirib. Onun sözlərinə görə, yay aylarında havanın gündəlik temperaturu ilə bağlı proqnoz verdikdə görürük ki, bəzi günlərdə havanın temperaturu orta aylıq göstərici ilə müqayisədə 4-5 dərəcə çox olub. Bu, artıq maksimal qiymətlərin kəskin olduğunu göstərib. Əvvəllər Bakıda havanın 38-39 dərəcə olduğunu kəskin olaraq göstərildiksə, indiki dövrdə bəzi günlərdə temperaturun 43-44 dərəcə olduğu müşahidə edilir.